Salam değerli izleyiciler, yanvar ayının 11'i 2024. yıl saat 17:00'a kadar olan haberleri dikkatinize çatdırıram. Azerbaycan'da tələbə asma xəstəliyindən ölüb. Bu barədə Bakı Dövlət Universitetinin mətbuat xidmətindən məlumat verilib. Bildirilir ki, universitetin tarix fakültəsinin birinci kurs tələbəsi Vaqif Qasımov bronxial asma xəstəliyindən vəfat edib. Daxil İşlər Nazirliyinin yaydığı açıqlamada isə qeyd olunur ki, sosial şəbəkələrdə arıqlama üçün mənşəyi məlum olmayan bioloji aktiv qida məhsulları satan şəxslər saxlanılıb. Türk lirəsi tarixdə ilk dəfə bu qədər ucuzlaşıb və hazırda 1 Amerika dolları 30 Türk lirəsidir. Və deməli, Baş Dövlət Yol Polisi İdarəsindən bir xəbərdarlıq var. Yağıntılı havalarda piyadaların üst başını batıran sürücülər 40 manat cərmələnəcək. Belə bir açıqlama var və qeyd olunur ki, yollardakı su gölməçələri piyadalar üçün böyük problemdir. Çünki bəzi sürücülər hava şəraitini nəzərə almır və yağıntılı havalarda yollardan keçərkən sürət həddini azaltmaq əvəzinə əksinə daha da artıraraq yol kənarında dayanan piyadanın üst başlarını batırırlar. İnzibati Xətalar Məcəlləsinin 42-ci maddəsinin 1.5-ci bəndində bu məsələnin öz həllini bu məsələ tapıb və bununla bağlı sürücü məsuliyyətə cəlb olunmaqla ona protokol tərtib edilir. Bütün sürücülərin nəzərinə çatdırırıq ki, bu qaydanı pozan hər kəsə 40 manat miqdarında cərimə tətbiq olunacaq. Azərbaycan Respublikası Prezidentinin 2023-cü il 17 iyul tarixli sərəncamına uyğun olaraq Ukrayna xalqına humanitar yardım göstərilməsi məqsədilə nəzərdə tutulmuş elektrik avadanlıqlarının növbəti hissəsi Sumqayıt Texnologiyalar Parkından yola salınıb. Bu barədə Energetika Nazirliyi məlumat yayıb. Bildirilib ki, 25 tırdan ibarət yük avtomobili karvanı ilə yola salınan humanitar yardıma 677 min metrdən çox elektrik kabelləri və naqilləri, həmçinin 22 ədəd komplekt transformator məntəqəsi daxildir. Türkiyənin Milli Müdafiə Nazirliyi əməliyyat bölgələrində ağıllı telefon və kameralı telefonlardan istifadəni qadağan edib. Məmmədəmin Rəsulzadənin nəvəsi Rais Rəsulzadə Modernaza müsahibə verib və bildirib ki, əgər Məmmədəmin Rəsulzadə sağ olsaydı, İlham Əliyevə səs verərdi. Əsəri xalq artisti vəfat eləyib, söhbət 88 yaşlı Yuri Salomindən gedir. Bildirilir ki, o bu yaxınlarda insult keçirmişdi və qeyd edək ki, sənətkar 60-a yaxın film və seriallarda rol alıb. Əfqanistanda isə 6,4 bal gücündə zəlzələ baş verib. Azərbaycanda turizm polisinin yaradılması təklifi irəli sürülüb. Bütün bunlarla bağlı axşamki xəbər buraxılışlarımızda geniş məlumat veriləcək. Həmçinin Bakıda fransız casusunun ifşası ilə bağlı da təfərrüatlar var, dəyərli izləyicilər. Bax, bu məlumatları da diqqətinizə çatdıracaq. Hələlik bu saata məlumatlarımız bu qədər və bu son dəqiqə məlumatıdır. Diqqətinizə çatdırın. Prezident İlham Əliyev əməkdar incəsənət xadimi Baba Vəziroğlu ilə bağlı sərəncam imzalayıb. Sərəncamla Azərbaycan ədəbiyyatının inkişafında uzun müddətli səmərəli fəaliyyətinə görə Baba Vəziroğlu Məsimov şərəf ordeni ilə təltif edilib. Qeyd edək ki, yanvarın 10-da Baba Vəziroğlunun 70 yaşı tamam olub. Belə, dəyərli izləyicilər, bu saata xəbərlərimiz bu qədər. İrəliyən dəqiqələrdə, saatlarda yeni məlumatlarımızı izləmək üçün buradakı plus düyməsinə toxunaraq sağ tərəfdə TikTok səhifəmizi izləyə bilərsiniz, həmçinin YouTube kanalımıza da abunə ola bilərsiniz.